Döyüşə dəvət olunur. 77 kilogram çəki dərəcəsində. 22 yaşlı. 1 metr 82 santimetr boylu. Ramin Sultanov. MMA üzrə Azərbaycan çempionu, 2 qat Azərbaycan çempionu Ramin Sultanov. Və onun rəqibi 20 yaşlı, 1 metr 80 santimetr boylu Samir Haşimov. إلهي يا متجلي ارحم ذلي يا إلهي غيرك مالي فأنا عبدك ربي وكلي أرجو رضاك إلهي يا متجلي ارحم ذلي İki qat Respublika çempionu, iki qat Bakı çempionu, Bakı döyüş klubunun təmsilcisi Samir Haşimov. Sami, tələsmə, Sami. Sami, tələsmə, Sami. Sami, tələsmə, Sami. Sami, tələsmə, Sami.
Sami işleme lazım. Sami. Karın bak. Zor. Vur. Yavaş yavaş. Come on.
see the world on your shoulder. What it really means to live like gold. And we'll go. Dövüşün galibi Ramin Sultano. Mükafatlandırmak için dəvət olunur. Qabil Sayadov.